Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Sosial təminat sisteminin daha effektiv və ədalətli olması hesabına aşağı gəlirli və yoxsulluğa həssas təbəqənin əlilliyi olan şəxslərin o cümlədən sağlamlıq imkanları məhdud 18 yaşa dək uşaqların sosial müdafiəsi və sosial təminatı gücləndirilməlidir. Bu məqsədlə ölkədə pensiya, müavinət, təqaüd və digər sosial ödənişlərin minimum məbləğlərinin layiqli səviyyəsinə nail olunmalıdır. Bu barədə Prezident İlham Əliyevin Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlər adlı sərəncamda qeyd edilib. Bildirilir ki, pensiya təminatı sisteminin uzun müddətli inkişafı üçün maliyyə dayanıqlığa gücləndirilməli, pensiya məbləğinin ödənilən sığorta haqqına mütənasibliyi artırılmalıdır. Eləcə də ölkədə əmək haqlarının artırılması da gözlənilir. Son günlərdə sosial şəbəkələrdə Azərbaycanda koronavirusun 3-cü dalğasının daha qorxulu və acınacaqlı olacağı, bu mərhələdə uşaqların kütləvi yoluxacağı və onlar arasında çoxsaylı ölüm hallarının baş verəcəyi, eləcə də xəstə uşaqların qəbulu üçün xəstəxanalarda hazırlıq işlərinin aparıldığı barədə səs yazısı yayılıb. Kanal 13 DTX-yə istinadən xəbər verir ki, həmin səs yazısı həkim tərəfindən paylaşıldığından vətəndaşlar arasında vahimə və təşviş doğurmaqla yanaşı, cəmiyyətdə dövlətin koronavirusla mübarizə tədbirlərinə inamsızlığa şərait yaradıb. Dövlət Təhlükəsizlik Xidməti tərəfindən aparılmış araşdırmalar nəticəsində vətəndaşlar arasında çaşqınlığa və əsassız narahatlığa səbəb olmuş həmin xəbəri paylaşan şəxsin Elmi Tədqiqat Travmatologiya və Ortopediya İnstitutunun həkimi hazırda koronaviruslu xəstələrin müalicəsi ilə qədər Qobustan rayon mərkəzi xəstəxanasına ezam olunmuş 1974-cü il təvəllüdlü Məcidova İlahə Tilman qızı olduğu müəyyən edilib. İlahə Məcidova özünün səhv mülahizələrinə əsaslanan səs yazısını paylaşmasından peşman olduğunu, koronavirus pandemiyası ilə əlaqədar indiki həssas bir dönəmdə bu hərəkətinin doğura biləcəyi ağır nəticələr barədə düşünmədiyini etiraf edərək ictimaiyyətdən üzr istəyib. İlahə Məcidovanın məsuliyyətə cəlb edilməsi məsələsi qanunvericiliyə uyğun qaydada həll olunacaq. Gələn həftədən vaksinasiya prosesinin ikinci mərhələsinə başlanılması planlaşdırılır. Bunu Səhiyyə Nazirinin müavini Viktor Qasımov deyib. İkinci mərhələdə yüksək riskli olanlar tənəffüs sistemi, hemodializ, şəkərli diabet, piylənmə kimi xroniki xəstəlikləri olanlar, 50 yaş və daha yuxarı ən az bir xroniki xəstəlik olan şəxslər, təhsil və sosial sektorda çalışanlar, sosial müəssisələrdə daimi yaşayanlar, asan xidmət və dost mərkəzləri, ictimai nəqliyyat sektorunun, telekommunikasiya operatorları və provayderlərinin və poçt sahəsində birbaşa əhali ilə təmasda olan işçilərin və bank sektorunun birbaşa əhali ilə təmasda olan hissəsi yüksək riskli şəraitli işlərdə, cəmiyyətin fəaliyyəti üçün həyati vacib sahələrdə çalışan və əhəmiyyətli dərəcədə daha yüksək riskli sahələrdə çalışan milli və regional təhlükəsizlik, ədliyyə, maliyyə və s. bu kimi sahələrdə işləyən şəxslər peyvənd olunacaqlar. Daxili İşlər Nazirliyindən xəbərdarlıq olunub. Şov, əyləncə, toy və nişan keçirilməsi qadağandı. Fəaliyyətinə icazə verilən iş və xidmət sahələrində pandemiya dövrü ilə əlaqədar Nazirlər Kabinetinin müvafiq qərarları ilə müəyyən edilən məhdudiyyət və tələblərə ciddi riayət olunmalıdır. Xüsusi karantin rejimi dövründə ictimai yaşa obyektləri, eləcə də restoran, kafe və çay evləri və bu kimi digər məkanlarda şov əyləncə, toy, nişan və digər kütləvi tədbirlərinin təşkili və keçirilməsi qadağandır. Ermənistan sərhədin Qazax istiqamətində təxribat törədib atəşkəs pozulub. Belə ki, fevralın 2-si səhər saat 5 radələrində Ermənistan Silahlı Qüvvələrinin Qazax rayonunun işğal altında olan Aşağı Əskipara kəndi ərazisindəki bölmələri tərəfindən həmin istiqamətdə dövlət sərhədinin müdafiə və mühafizəsini həyata keçirən dövlət sərhəd xidmətinin sərhəd döyüş məntəqəsinə doğru pulemyot silahdan 20 dəfə atəş açılmaqla atəşkəs rejimi pozulub.
Fevralın 2-sində saat 17 radələrində vətəndaşlar 1981-ci il təvəllüdlü Bəhruz İmanov, 1992-ci il təvəllüdlü Azad Muxtarov və 1984-cü il təvəllüdlü Rafis Məmişov Qaz 53 markalı 11 BJ 263 dövlət nömrə nişanlı avtomobillə Füzuli rayonunun işğaldan azad edilmiş Yuxarı Yağlıvənd kəndi ərazisində hərəkətdə olarkən tank əleyhinə minaya düşməsi nəticəsində Bəhruz İmanov həlak olub. Bu barədə Füzuli rayon prokurorluğu məlumat verilib. Həmçinin bildirilib ki, Azad Muxtarov və Rafis Məmişov müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Faktla bağlı Füzuli rayon prokurorluğu tərəfindən Cinayət Məcəlləsinin 100.2 təcavüzkar müharibəni planlaşdırma, hazırlama, başlama və ya aparma, 116.0.6 silahlı münaqişə zamanı beynəlxalq humanitar hüquq normalarını pozma və digər maddələr ilə cinayət işi başlanılıb. Hazırda zəruri istintaq hərəkətləri həyata keçirilir. Rusiyalı müxalif bloger Aleksey Navalny'nin şərti cəzasının həqiqi cəza ilə əvəz olunması məsələsi ilə əlaqədar keçirilən məhkəmə prosesində 14 ölkədən diplomatlar iştirak edir. Bu barədə RIA Novosti məlumat verib. Məhkəmədə aşağıda qeyd olunan ölkələrin nümayəndələri iştirak edir. ABŞ, Avropa İttifaqı nümayəndələri, Böyük Britaniya, Almaniya, İsveçrə, Niderland, İsveç, Avstriya, Çex Respublikası, Litva, Kanada, Latviya, Polşa və Norveç. Qeyd edək ki, Rus müxalif bloger Aleksey Navalny şərti cəzasının həqiqi cəza ilə əvəz olunması məsələsi ilə əlaqədar bugün səhər Simonovski rayon məhkəməsinin iclasının keçiriləcəyi Moskva şəhər məhkəməsinə gətirilib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.